Azərbaycan Prezidenti İlham Əliyev Berlində keçirilən 15-ci Petersburg İqlim Dialoqunda iştirak edir. Bu tədbir COP tədbirlərinə hazırlıq məqsədi daşıyır. Tədbirdə İlham Əliyev də çıxış edib, dövlət başçısı çıxışında bildirib ki, Azərbaycan ümid edir ki, COP29 həm qlobal qərb ölkələri ilə əməkdaşlığı gücləndirməyə, həm də təmasları daha da genişləndirməyə imkan verəcək. Eyni zamanda dövlət başçısı bildirib ki, Azərbaycan faydalı qazıntı yataqlarına malik olan ölkə kimi OPEC Plus platformasının üzvüdür və bu da əlavə üstünlüyüdür. Çünki iqlim dəyişikliyi ilə bağlı mübarizədə neft-qaz hasilatçıları, eyni zamanda neft-qaza malik olan ölkələr bu mübarizədə öndə gedməlidirlər. Eyni zamanda dövlət başçısı qeyd edib ki, COP tədbirlərindən öncə də Azərbaycanın yaşıl enerji gündəlik kifayət qədər inkişaf eləyirdi və Azərbaycan öz beynəlxalq xarici tərəfdaşları ilə bir sıra yaşıl layihələr başlatmışdı. Ümumilikdə qeyd etmək istəyirəm ki, Petersburg İqlim Dialoqu 2010-cu ildə Almaniyanın keçmiş federal kansleri Angela Merkel tərəfindən irəli sürülüb. Həmin dövrdən 2021-ci ilə qədər bu tədbirə ev sahibliyini Almaniyanın Ətraf Mühit Nazirliyi üstələnmişdi. Amma ondan sonra Annalena Baerbock, hazırda Almaniyanın Xarici İşlər Naziri olan Annalena Baerbock vəzifəyə gələndən sonra qlobal iqlim dəyişikliyi ilə bağlı mübarizəni və bu siyasəti öz üzərinə götürüb və 2022-ci ildən etibarən Petersburg İqlim Dialoqunun məsuliyyəti məhz Almaniyanın Xarici İşlər Nazirliyindədir. Eyni zamanda qeyd etmək istərdim ki, bu tədbir ilk olaraq 2010-cu ildə Bonn şəhərinin yaxınlığında Petersburg qəsəbəsində keçirilib və tədbirin adı da buradan gəlir. Qeyd etmək istəyirəm ki, dünən və bugün təşkil olunan konferanslarda dünyanın 40-dan çox ölkəsindən olan nümayəndələri qlobal istiləşmə, həmçinin iqlim dəyişikliyi ilə bağlı konkret planlar hazırlayır. Burada isə daha çox yük böyük 20-lik ölkələrinin üzərinə düşür. Çünki araşdırmalara görə qlobal emissiyaların 80% məhz bu ölkələrin üzərinə düşür. Qeyd etmək istəyirəm ki, Petersburg İqlim Dialoqu COP tədbirlərinə hazırlıq məqsədi daşıyır və qeyd olunur ki, COP29 əvvəlki illərdə başlayan COP tədbirləri ilə nisbətən daha çox maraq doğurur. Elə bu səbəbdən bugün Petersburg İqlim Dialoqunda maraq daha çoxdur, daha yüksəkdir. Onu da qeyd edeyim ki, Prezident İlham Əliyevin Almaniyada səfəri davam eləyir. Dövlət başçısı səfər çərçivəsində Almaniya Prezidenti, həmçinin Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbockla görüş keçirəcəyi gözlənilir.